Realdasız. Bəli, bugündən etibarən restoranlar öz qapılarını insanların üzərinə açdı və pandemiya dönəmində bugündən etibarən ilk toylar keçirilir. Qeyd edim ki, toylar portaldan qeydiyyatdan keçən toyların keçirilməsinə icazə verilir və Nazirlər Kabinetinin vafiq qaydalarına əməl etməklə toyların keçirilməsinə icazə verilir. Qeyd edim ki, 50 nəfərdən 150 nəfərə qədər olan toylarda COVID pasportu və sertifikat mütləq qaydada sağlamlıq haqqında sertifikat tələb olunur və bu zaman tibbi maskaların istifadəsi məcburi deyil. Amma 50 nəfərə qədər keçirilən toylarda isə COVID pasportu və sertifikat tələb olunmur və buna görə də tibbi maskaların istifadəsi mütləq qaydada olmalıdır. Onu da qeyd edim ki, bugündən etibarən monitorinqlərin keçirilməsinə start verilib və monitorinqləri Daxili İşlər Nazirliyi, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi həyata keçirirlər. Hazırda isə bizə bu monitorinqlərlə bağlı ətraflı məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Yaşad Həciyev bizə ətraflı məlumat verəcək. Xoş gördük Yaşad müəllim. Bugündən hər vaxtınız xeyir. Bugündən uzun müddətdən sonra artıq toyların keçirilməsinə icazə verilir və siz artıq monitorinqlərə start vermişsiniz. Nəticələr necədir? Nələrə ən çox nəzarət edirsiniz? Çox sağ olun. Bütün toy arzusunda olan, xoşbəxtlik arzusunda olan vətəndaşlarımızı Daxili İşlər Nazirliyi adından təbrik edirik və bu tədbirlərin yüksək təhlükəsiz şəraitində Nazirlər Kabineti Operativ Qərargahın tələb, tövsiyə və qərarlarına uyğun olaraq təşkili və keçirilməsi ilə bağlı, normalara yerlərdə əməl edilib-edilməməsi ilə bağlı Daxili İşlər Nazirliyi digər dövlət qurumları ilə bircə monitorinqlərə başlayıb. Bu monitorinqlər bütün Respublika ərazisini əhatə edir və xüsusən diqqət ona yönəlib ki, bu fəaliyyətinə icazə verilən ictimai yaşa obyektlərində, restoranlarda, xidmət personalının işin qurulması, sıxlıq normasına hansı formada necə əməl olunur və yerində monitorinqlər zamanı aşkarlanan nöqsanların aradan qaldırılması, eləcə də məlumatlandırma işinin aparılması diqqət mərkəzində saxlanılır. Bu tədbirlərin təşkili və keçirilməsi əsasən vətəndaşlardan asılı olan məsələdir ki, hər bir vətəndaşın, eləcə də sahibkarlıq subyektlərin rəhbərlərinin üzərinə düşən ciddi məsuliyyət var və bu tədbirlərin hansısa formada, yaxşı qaydada, normal qaydada, eləcə də nəzərdə tutulan formada həyata keçirilməsi üçün bütün zəruri imkanlar yaradılmışdır. Və əvvəlcədən biz bu baxışları keçirib, monitorinqləri aparırıq ki, harada hansı nöqsanlar var ki, bunu ictimaiyyətə çatdırmaqda da məqsəd ondan ibarətdir ki, vətəndaşlarımız, toy sahibləri, eləcə də sahibkarlıq subyektinin rəhbərləri bundan məlumatlı olsunlar. Yəqin ki, bu gün ərzində bir neçə restoranlarda olmuşsunuz. İstərdim öyrənim, monitorinqlərdə nələri müşahidə edirsiniz? Monitorinqlərdə demək olar ki, paytaxtın böyük əksəriyyət restoranlarında monitorinqlər keçirilib və hələ də davam edir bu monitorinqlər. Toyun başlamasına bir neçə saat qalmış, eləcə də toy prosesi ərzində qəfləti yoxlamalar formasında ola bilər ki, harada norma necə gözlənilir, necə qorunur. İmumən vəziyyət qənaət bəxşdir. Artıq neçə günlərdir məlumatlandırma işi, profilaktik iş aparılır ki, bu norma və qaydalar ciddi əməl edilsin. Hansısa bir formada xırda nöqsanlar aşkar olunub ki, onun da yerində aradan qaldırılması mümkün olub. Tərəfimizdən xüsusən toy mərasiminin keçirilməsi ilə bağlı icazələrin olub-olmaması yoxlanılır və icazəsi olmayan hansısa bir ictimai yaşa obyektində fakt aşkar olunmayıb. İstədim öyrənim, ən çox suallar tibbi maskalarla bağlıdır toy keçirilən zaman. Ümumiyyətlə, insanların tibbi maskaların istifadəsinə hansı formada nəzarət edəcəksiniz? İmumən, tibbi maskalardan istifadə ilə bağlı 50 nəfərə qədər tədbirlərdə nəzərdə tutulur. 50 nəfərdən 150 nəfərlik toy və digər mərasimlərdə tibbi maska tələbi yoxdur. Ona görə yoxdur ki, burada COVID pasportu yoxlanılır, eləcə də immunitet sertifikatı yoxlanılacaq ki, Məclisə daxil olan şəxslərin sağlamlıq qarantiyası deyilən bir sənəddir bu və ona görə 150 nəfərə qədər tədbirlərdə maska tələbi yoxdur. Ancaq 50 nəfərə qədər tədbirlərdə mütləq qayda tibbi maska tələbi var. Əgər nəzərə alsaq ki, bugün ictimai yerlərdə aktiv koronavirus xəstələri saxlanılıb barəsində qanunvericilə uyğun müvafiq tədbirlər görülürsə, bu cəmiyyətə bir siqnal olmalıdır ki, 50 nəfərə qədər məclislərdə həmin şəxslərin iştirakı istisna edilmir və bu
istisnalar nəzərə alındığına görə tələb var ki, bu tibbi maskalardan həmin məclislərdə istifadə edilsin. Və bu zəruridir, tələbdir. Qida qəbul edərkən zərurət yoxdur. Ancaq risk qrupuna daxil olan şəxslər də xüsusilə diqqətli və məsuliyyətli olmalıdır. Və bütün ölkə ərazisində, xüsusən həyət evlərində, çadırlarda və digər məkanlarda 50 nəfərə qədər tədbirlərin keçirilməsinə icazə var. Yalnız bu icazə həmin o tibbi maska qaydalarına əməl edilməsi ilə birbaşa bağlıdır. İstədim həyət evlərində təşkil olan toylardan danışaq. Restoranlarda nəzarət etmək asandır, çünki orada portalda qeydiyyatdan keçirlər. Məhz həyət evlərində təşkil olan toylarla bağlı necədir vəziyyət? Ümumən, bütün Respublika ərazisində, kənd yerlərində, qəsəbələrdə, paytaxtın kənd və qəsəbə ətrafı ərazilərdə bununla bağlı artıq neçə günlərdir sadaladığımı kimi marifləndirmək işi aparılır ki, bu toy etmək, toy arzusunda olan şəxslər məlumatlıdırlar. Və bu tək polis, qida təhlükəsizliyi agenti, digər qurumlar yox, eləcə də rayon icra hakimiyyətləri, bələdiyyələrlə bu iş aparılır və onlar da artıq toy etmək, toy arzusunda olan şəxslərlə müvafiq profilaktik söhbətlər aparıblar, diqqətinə çatdırılıb və bilənlərin bilməyənlərə deməsi ilə bağlı bütün məlumatlandırmalar həyata keçirib. Yalnız bu məsələdə vətəndaşın üzərinə düşməli olan məsuliyyət bundan asıldı. Tövsiyə edirik ki, bu qaydalar əməl edək ki, Nazirlər Kabineti növbəti aylarda, növbəti həftələrdə yeni yumşalmalarla bağlı qərarlar versin. Hər bir vətəndaşın üzərinə düşən məsul odur ki, bu öz şəxsi məsuliyyətini nümayiş etdirmək də növbəti günlərdə, növbəti aylarda nəzərdə tutulan tədbirlərə və yumşalmalarla bağlı tədbirlərə öz töhfəsini bu qaydalara əməl etməklə vermiş olsunlar. Bir də hansı məsuliyyət daşıyırlar? Misal üçün, qaydalara uymayan insanlar nə kimi məsuliyyət daşıyırlar? Nazirlər Kabinetinin qərarına uyğun olaraq toy mərasimlərinin təşkil normaların pozulması, sanitar-epidemioloji normalarla bağlı inzibati xətalar məcəlləsinin 211-ci maddəsində müvafiq olaraq fiziki şəxslər 200 manatdan 400 manata qədər, vəzifəli şəxslər və 4000 manatdan 5000 manata qədər, hüquqi şəxslər 5000 manatdan 11000 manata qədər inzibati tənbih tədbiri nəzərdə tutulur. Eləcə də halların digər xüsusatları və şəxsiyyəti nəzərə alınmaqla vətəndaşın və həbs bir ay qədər nəzərdə tutulur ki, və burada əsas norma və qayda ondan ibarətdir ki, yəni inzibati tənbih tədbiri bu hallara yol verən şəxslər bu əməllərindən, negativ hallardan çəkilsinlər. Yəni profilaktik əhəmiyyət daşıyır. Polis, dövlət qurumları heç bir halda hansısa vətəndaşın, hansısa sahibkarlıq subyektinin cərimələnməsində, inzibati məsuliyyətə cəlb olunmasında maraqlı deyil, yalnız vətəndaşlar üzərinə düşən öhdəçiliyi yerinə yetirməlidirlər. Bir də COVID pasportu yoxdursa, bəyin gəlini, qardaşı, bu kimi insanların toyda iştirakı nə dərəcədə düzgün? 50 nəfərdən 150 nəfərə qədər tədbirlərdə, toy, nişan, ad günü, digər mərasimlərdə norma müəyyən olunub. 18 yaşından yuxarı bütün şəxslər müvafiq qaydada əgər o toyda iştirak etmək arzusundadırsa, COVID pasportu immunitet sertifikatı olmalıdır. Əks tədbirdə hansısa bir formada orada imtiyaz nəzərdə tutulmur və yoxdursa həmin mərasimdə iştirak etmələri tövsiyə edilmir. Yəni qayda hər kəsə şamildir. Əlbəttə, istisnalıq yoxdur və hansısa bir formada imtiyaz yaratmır. Çünki bu normaların həyata keçirilməsi və COVID pasportu, eləcə də immunitet sertifikatı olması zəruri əsas şərtlərdən biridir. Çox sağ olun, ətraflı məlumat üçün təşəkkür edirəm. Qeyd edim ki, bu mövzu ilə bağlı Azərbaycan Qida Təhlükəsi Agentliyinin şöbə müdürü Əkbər Əliyev də buradadır və o bizə bu monitorinqlərlə bağlı o da öz fikirlərini bildirəcək. Azərbaycan Qida Təhlükəsi Agentliyi olaraq siz də monitorinqləri keçirirsiniz. Nəticələr necədir? Ən çox hansı məsələlərə nəzarət edir? Təşəkkür edirəm. Məlumat üçün bildirim ki, bugündən artıq müvafiq portaldan qeydiyyatdan keçmiş şənlik mərasimlərinin keçiriləcəyi obyektlərdə agentliyin əməkdaşları tərəfindən monitorinqlər aparılır. Monitorinqlərin əsas məqsədi koronavirus infeksiyasının qarşısının yayılması məqsədi ilə eksepidemik tədbirlərin yerlərdən monitorinq aparılması. Hal-hazırda da monitorinqimiz tərəfimizdən aparılır. Əsas burada məqamlar sıxlıq normalarının gözlənilməsi, COVID pasportunun həqiqətin burada xidmət göstərilməsi
göstərəcək heyətin COVID-19 pasportuna malik olması və digər eksepidemik tədbirlərlə əlaqədardır. Və məlumat üçün bildirim ki, sahibkarlı subyektləri müvafiq portala müraciət edərkən tövsiyə olunur ki, xahiş olunur ki, qonaq sayını öz zallarının ölçüsünə uyğun olaraq tərtib etsin. Belə ki, Nazirlər Kabinetinin 237 nömrəli qərarına əsasən koronavirus pandemiyası dövründə ictimai yaşam müəssisələrində qonaq qəbulu ilə əlaqədar olaraq sıxlıq normaları müəyyənləşdirilmişdir və şallı saraylarında da adam başına düşən norma 5.8 kvadrat metrdir. Yəni, sahibkarlı subyektləri portala müvafiq məlumatları daxil edərkən öz zallarının sahəsini bölmələrdə qeyd olunan rəqəmə və alınan say, belə deyək ki, qonaq sayını ehtiva eləyəcək. Odur ki, portala məlumatları daxil edərkən sıxlıq normalarına əlaqədar olaraq tələblərə riayət etsinlər. Xahişimiz ondan ibarətdir və masaların düzülüşünü ona uyğun olaraq qərardakı Nazirlər Kabinetinin 237 nömrəli qərarında göstərilmiş qaydalara uyğun olaraq tərtib etsinlər. Portaldan indiyə qədər nə qədər insan qeydiyyatdan keçib? Hal-hazırda bugünkü məlumata əsasən təqribən 20-yə yaxın şənlik mərasimi ilə əlaqədar olaraq bugünkü tarixə, iyul ayının 1-ci olan tarixə qeydiyyatdan keçib və onunla əlaqədar olaraq əməkdaşlarımız yerlərdə toy başlayana qədər monitorinqləri aparıb bitirəcəklər. Baxın, istəyirdim öyrənəm. Bax, hazırki restoranda vəziyyət necədir? Misal üçün, stollar arasındakı məsafəyə bir göz gəzdirək. Burada gördüyünüz kimi Nazirlər Kabinetinin 336 sayılı qərarına əsasən hər bir masada 6 nəfər əyləşməlidir. Masalar arasındakı məsafə 2 metr olmalıdır. Hər masada oturacaqlar arasındakı məsafə 1 metr olmalıdır. Və gördüyümüz hal-hazırda monitoring apardığımız Şallı Sarayının ölçüləri, onun sahəsi imkan verir ki, burada 150 nəfərə qədər olan mərasimi həyata keçirsinlər. Buranın sahəsi 1800 kvadrat metrdir və həmin kvadrat metrdə 150 nəfərə qədər olan toy mərasimini keçirmək mümkündür. Burada personal, xidmət personalı ilə bağlı vəziyyət necədir? Nələri müşahidə edirsiniz? Aparılan monitorinqlər zamanı xidmət personalı da Nazirlər Kabinetinin 177 nömrəli qərarında öz əksini tapıb ki, xidmət göstərən personal maskalardan, əlcəklərdən və digər qorucu vasitələrdən istifadə etməlidir. Aparılan monitorinq və müşahidələr də onu göstərir ki, burada xidmət göstərən personal qeyd olunan belə deyək ki, qorucu vasitələrlə təmin olunub və bu monitorinqlər zamanı da agentlik tərəfindən həm personaldan tələblər, həmçinin də sıxlıq normalarına dair tələblər tərəfimizdən monitorinq aparılacaq və tövsiyə olunur ki, şənlik sahibləri və ictimai yaşam müəssisələrinin rəhbərləri sıxlıq normalarına riayət olunmaq şərti ilə portala müraciətlərini daxil etsinlər. Çox sağ olun, təşəkkür edirik ətraflı məlumat üçün. Qeyd edim ki, artıq bugündən etibarən toyların keçirilməsinə icazə verilir və karantin rejiminin yumşalmasını istəyiriksə, mütləq qaydada bu qaydalara əməl etməliyik və karantin rejiminin tələblərinə mütləq qaydada cavab verməliyik. Qeyd edim ki, bununla bağlı ətraflı reportajımızı Real Televiziyası növbəti xəbər blokundan izləyə biləcəksiniz. Hələlik bizdən bu qədər.